Azərbaycan Prezidenti İlham Əliyev Emin Əmrullayevi təhsil naziri təyin edib. Bununla bağlı imzalanan sərəncama əsasən Emin Eldaroğlu Əmrullayev Azərbaycan Respublikasının təhsil naziri təyin edilib. Xatırladaq ki, Ceyhun Bayramov iyulun 16-sında dövlət başçısının sərəncamı ilə təhsil naziri vəzifəsindən azad edilərək Xarici İşlər Nazirliyinin rəhbəri təyin edilmişdi. Bəs Emin Əmrullayev kimdir? Emin Əmrullayev peşəkar təhsil işçisi kimi tanınır. Təhsil Nazirliyində təhsilin keyfiyyətinin qiymətləndirilməsi sektorunun müdiri vəzifəsində çalışdığı zaman islahatçı və peşəkar kadr olaraq yadda qalıb. Sonradan Təhsil Nazirliyinin Təhsilin İnkişafı Proqramları Şöbəsinin müdiri təyin edilib. 2016-cı ilin aprelindən Təhsil Problemləri İnstitutunun direktoru vəzifəsində çalışıb.